çatdırılmışdı. Yeni Azərbaycan Partiyasının icra katibliyində partiyanın Nəsimi rayon təşkilatı tərəfindən ərsəyə gətirilən Erməni yalanının növbəti ifşası adlı kitabın və bunun əsasında hazırlanmış video çarxın təqdimatı keçirildi. Yeni Azərbaycan Partiyası Nəsimi rayon təşkilatının sədri Milli Məclisin deputatı Məlahət İbrahimqızı çıxış edərək bildirdi ki, oktyabrın 3-də prezident İlham Əliyev Rusiya Federasiyasının Soçi şəhərində Valdai Beynəlxalq Diskussiya Klubunun 16-cı illik iclasının plenar sessiyasındakı çıxışında növbəti erməni yalanını və bu yalanı uyduran işğalçı dövlətin baş naziri Nikol Paşinyanı Qarabağ Azərbaycandır deyərək ifşa etdi. Çıxış edən Yeni Azərbaycan Partiyası İcra Katibinin müavini, Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov 30 ilə yaxındır ki, Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində torpaqlarımızın 20%-nin işğal olunduğunu bildirdi. Siyavuş Novruzov xüsusi vurğuladı ki, dövlətimizin başçısı Valdai Beynəlxalq Diskussiya Klubunun 16-cı illik iclasının plenar sessiyasındakı çıxışında konkret olaraq Qarabağın tarixi və əzəli Azərbaycan torpağı olduğunu bir daha bəyan etdi. Prezident qətiyyətlə Qarabağ Azərbaycandır və nida işarəsi deməklə bir daha dövlətimizin bir mənalı mövqeyini nümayiş etdirdi. Yeni Azərbaycan Partiyası Gənclər Birliyi ofisinin rəhbəri Fərid Nəsibov söylədi ki, bugün Azərbaycan gənclərinin üzərinə düşən əsas missiya müstəqilliyimizi qorumaqdır. Sonda çıxış edən Yeni Azərbaycan Partiyası Nəsimi rayon təşkilatı Gənclər Birliyinin sədri Salman Salmanov bildirdi ki, ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu gənclər siyasəti bugün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Bugün inamla demək olar ki, Prezident İlham Əliyevin apardığı uğurlu siyasət nəticəsində Azərbaycan dövlətinin gələcəyi etibarlı əllərdədir. Biz gənclər olaraq çalışdıq ki, Prezident İlham Əliyevin bu mesajına öz əməyimizlə töhfə verək. Qərar aldıq ki, bu tarixi çıxışı kitab şəklində müxtəlif dillərə tərcümə edək. Təsadüfi deyil ki, bugün ölkəmizin hər yerində Qarabağ Azərbaycandır sədasını eşidirik. Könül Əliyeva, Cavid Əkbərov, Samir Paşayev, Kisahil TV.